Salam beləcəm. Salam. Nuş. Sağ ol. Nuş olsun. Bağışlayın. Toyuğu Əl Abbası görməmişsiniz. Əm Samir nə qədər buradaydı. Traduktağı boşaltdı, getdi. Al, nə hələ gedə bilər o? İndici səsi Hidayət kişinin həyətindən gəlirdi. Ah, Hidayət kişinin. Yaxşı, nuş olsun, mən gedim. Ay, bütkə çörəyə. Yox, gedirəm, mən xərqimə xidmək. Sağ Allah, bütkəyə. Deməyə də utanıram, mənimki armuddur. Yazıq Əl Abbasın işi bitti. Yazıq filan zatdır. Nə bilim? Qəhətdə qaçırmağa qız qəhət edin. Gelib tayı tapaydın. Yanıram, yanıram ayrı. Səriyəni görüm, cigəri yansın. Cigəri yansın. Ailəmi vurdu biri-birini. Onu görməli, xinə görməsin. Həyasızım biri, həyasız. Özümü üzmə, ay məsmə bacı. Allah qoysa, hər şey yaxşı olar. Ağaz, uşaq yuxu görüm da. Gül kimi qızdır, inşallah toyun eləyəm.